Hazırda həbsdə olan gənc fəal Rahim Şalıyev ona işgəncə verildiğini deyir. Rahim Şalıyev Real Hərəkatının Sumqayıt Məclisinin üzvüdür. Fevralın 20-si Sumqayıt Şəhər Məhkəməsinin qərarı ilə 30 gün müddətinə inzibati həbs cəzası alıb. Xırdaxurlıqanlıqda və polisə tabi olmamaqda suçlanır. Vəkili Yalçın İmanov onunla bugün fevralın 22-sində Sumqayıt Şəhər Polis İdarəsinin müvəqqəti saxlanma yerində görüşüb. Rahim Şalıyev başına gələnləri vəkilinə danışıb. 2 gün müddətində ona polis tərəfində işgəncələr verilib və bu işgəncələr mütəmadi xarakter daşıyıb. Bütün bu prosesə Sumqayıt Şəhər Polis İdarəsinin rəis müavini rəhbərliyi eləyirdi. Və ictimai fəaldan həm təmsil olunduğu hərəkət barəsində, həm onun üzvləri barəsində, eyni zamanda Facebook sosial şəbəkəsindəki statusları, blogundakı yazılar barədə davamlı ifadələr və dindirmələr baş verirdi və bu müddətdə onu zorlamaqla hədələmə, təkramız münasibətlə yəni üzləşib idarənin fəaliyyətinin inkazı təmizlətdirilib və bu zaman foto və videosu çəkilib. Eyni zamanda üst paltarları və şalvarı əlindən çıxarılıb və polis idarəsinin döşəməsi həmin vəziyyətdə ona sildirilirdi. Yalçın İmanovun dediyinə görə Rahim Şalıyevin sağ əl barmaqları ciddi zədələnib, baş ağrılarından əziyyət çəkir və qulağında da problemlər yaranıb. Onun protokol və izahata da psixoloji təzyiqlər altında imza atdığı bildirilir. Vəkil iddia edir ki, gənc heç bir inzibati xətaya yol verməyib, ictimai-siyasi fəal kimi mövqeyinə görə həbs olunub. Real hərəkatı da gəncə qarşı irəli sürülən ittihamları əsassız sayır. Real üzvünün və vəkilin açıqlamalarına hələlik Sumqayıt Şəhər Polis İdarəsindən münasibət öyrənmək mümkün olmayıb. Azərbaycanda polisdə fəallara işgəncə verilməsi ilə bağlı bundan əvvəl də çox sayılı şikayətlər səslənib. Ancaq Daxili İşlər Nazirliyi belə şikayətləri təksib edərək polisə böhtan atıldığını açıqlayıb. Azərbaycanın hüquq mühafizə orqanlarında tutulanlara sərt rəftar edildiyini, çox adamın işgəncələrə məruz qaldığını Amnesty International Beynəlxalq İnsan Haqları Təşkilatı da fevralın 22-sində açıqladığı hesabatında deyir. Sözü gedən hesabatla daha ətraflı Azadlıq Radiosu.az saytında tanış ola bilərsiniz. Azadlıq Əlayev davam edir.